Artık o özü de azarkeşlere taraf dönüp bakırdı. O da eşitmemiş değildi bunu. Sanki azarkeşlere eşitmiş kimi de indi Kepez komandasının futbolcuları da hesabı hesapta öne çıktılar. Tabir tercümesi var. Sen bırak 11 metrili zermeler. Sen bırak sesi herde. Herkete Kepez'e düşür. Sen bırak Efe'ne koşman gibi. Şimdi eminim Gencel azarkeşler. Gencel azarkeşler sen bırak daha çok davranışsın. Üreylerinden kesiyor. Tabi Gerez Yarım oyun evvelinden Ailton'un da orada başını erledir. Pinnestep'e geçti. Pinnestep'e geçebilmedi. Çok mübahiseli karar. Kapı kattının üzerindeydi. Cermin Medyası kattının üzerinde. Cermin Medyası kattının üzerinde bu Cermin Medyası'nın daxili sayılır. Gündüz bilirik bu məqamı. Bir daha təkrara baxmaq lazım olacaq. Rauf Cabbarov 11 metrliyin nöqtəni göstərdi. Oyunun 33-cü dəqiqəsində Neftçi qapısında şok yaşanmaq üzrədir. Tural Axındov penaltini vuracaq. Bu mövsüm bir dəfə penaltidən qol vurub Sumqayıta və komandaya keçə gətirən qolu imza atıb. Şahin Diniyevin təbəssümü baxmır Şahin Diniyev. Üzü də gülür. Tural Axındov yoxsa Agil Məmmədov? Tural işarə gəldi hakimdən. Pauza verdi Tural Axındov. Və 2-0 Neftçiyə 3 dəqiqəyə 2 gol, Neftçiyə 3 dəqiqəyə 2 şok. Neftçi azarkeşi susub donub qalıb, bilmir nə baş verir. Nə anladığını, nə olduğunu anlamırlar və Kəpəz 2 dəqiqə, 3 dəqiqə ərzində vurduğu 2 topla fərqi 2-yə çatdırır. Çox çətin durumda qalır. Bir daha penalti epizodunun təkrarını xahiş edəcəm. Mən elə onu düşündüm. Rejissorumuzdan xahiş edəyək. Çünki hər kəs ayaqdadır stadionda. O anı gözləyir, anlatmağa çalışır qayda pozuntusu. Toxunan anda cərimə meydançası kənarında kimi göründü. Məncə cərimə meydançası kənarındaydı. Cərimə meydançası kənarında. Bir daha vurğulayaq. Cərimə meydançasının xətti, cərimə meydançasının daxilidir. Amma burada ayağa son toxunuşun meydançanın kənarında olduğu, cəmiyyət meydançasının kənarında olduğu təsiri bağışladı. Tural Axındov heç nə ayağına bozuna baxmadan topu 9-luğa göndərir. Onun işi buydu və fərqi 2-yə çatdırır. Neftçi